Deməli, dayanamadan deputatlara silah vermə məsələsi qabardılıbdır son günlər. Bilirsiniz ki, bir məzəli bir söhbət var burada, gəlin onu eləyim. Deputatlara silah verilmək, Ağır Milli Məclisdə çıxıb speaker zat deyib ki, deməli, deputatlara silah verilsin. Yaxşı, pajosta, verilməkdir, səsə qoyaq, deputatlara silah verilsin. Belə olan vaxtda 2-3 dənə deputatı qoyun qırağa, qanan hamısı deyib ki, silahdan çəkinirik, əlimizdə açılacaq, özümüzü vuracaq. Anırı bəri, yəni olmaz. Biz o silahı idarə edə bilməyəcəyik. Çünki çox səs gəlirdi, olmuyor bax bu köpək uşağın. Neyse, təzədən Sahibə Qafarova yenə də deyib ki, Adil Əliyev təklif eləyib, Sahibə Qafarova deyib ki, onda gəlin 40 günlük deputatlara təlim keçək də, silah təlimi keçək, tapança təlimi, atış təlimi keçək, bir 40 gün, 20 gün nəysə, sonra silahları verəkdir. Yenə də razı olmayıblar deputatlar. Özür istəyirəm. Biri deyib atanmayacağım, biri deyib öz-özünə partlayar, biri deyib 40-ından sonra örgənən gördümdə çalar, nə bilim nənə. Ağırda Adil Əliyev təşrif edib ki, gəl qaz tapancası, güya tapancıya oxşayan qaz tapancası verək. Rast ki, qorxursunuz Adil Əliyev deyib, onda gəl oyuncaq tapanca verək, yəni qaz tapancası. Uzun sözün qısası, hələ ki, qalıb bu tapanca məsələsi. Bax, belə bir məzəli əhvalat qalıbdır orada. Ailəm deyib o barədə, indi bilmirlər, nə qarşısınlar. Qorxudan da çıxanmırlar. Çölə, çünki köpək uşaq əskərlikdə olmayıbdır ki, bunlar silah atsınlar, silahdan başa çıxsınlar.